İranlı müğənni Afşin Azəri aparıcı Zaur Kemal'la yaşanan qalmaqaldan danışıb. Tarixin bir günü verilişinə qonaq olan ifaçı baş verənlərin Zaurun danışdığı kimi olmadığını deyib. Bir iki söz ürəyimdədir, onları da demək istəyirəm ki, insanlar bilsinlər. Hamıya bildirdi ki, Afşin deyib İranlı müğənniləri niyə verilişimə dəvət edirəm, amma mən elə deməmişdim. Sadəcə proqramına dəvət etdiyi müğənniləri səviyyəsinə görə seçməsini söyləmişəm. Yaxın iki dostum var, onlar da onun verilişində olublar. Zaur kimi efirə dəvət edib pul ilə qucaq açıb.